Toyların keçirilməsi ilə bağlı, qayda və şərtlərlə bağlı cəmiyyətdə, sosial mediada müzakirə predmetinə çevrilən mövzular, məsələlər var. İstədik bax bütün bunlara indi studiyamızın qonağı ilə birlikdə aydınlıq gətirməyə çalışacaq. Qonağımız isə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi İrşad Hacıyevdir. İrşad müəllim, xoş gəlmisiniz. Salam, sabahınız xeyir olsun. İrşad müəllim, gəlin bax həmin o insanları maraqlandıran bir çox suallar yaranan mövzulara toxunaq. Məsələn, tutaq ki, maska takma məsələsi. Bugün çoxları bunu müzakirə edir. Deyir ki, tutaq ki 50 nəfərədək olan toylarda maska takmaq məcburidir. 50 nəfərdən yuxarı 150 nəfərə qədər olan məclislərdə isə COVID pasportu varsa buna ehtiyac yoxdur. Bu hansı formada olacaq? Mən qonağam, gəlmişəm, əyləşmişəm, yemək yeyirəm. Mən maska taxa bilmərəm yəqin ki. Onda çıxardıram, düzdürmü? Hansı halda maskanı takmalıyam bəs onda? Çox sağ olun. Cəmiyyətdə yaranan bu suallarda heç bir qaranlıq məqam yoxdur. 50 nəfərə qədər tədbirlərdə, yəni toy, nişan, ad günü və digər mərasimlərdə tibbi maska tələbi mütləqdir. Çünki COVID pasportu və immunitetə yol sertifikatı tələb olunmadığına görə mütləq qayda tibbi maskadan istifadə edilməlidir. Çünki burada, yəni o həmin məkanda yoluxma riski və sağlamlığında problem olan, yəni COVID daşıyıcısı olan şəxslər ola bilər. Ehtimal olun. Bəli, bütün bu ehtimallar nəzərə alınaraq, eləcə də Ümumdünya Səhiyyə Təşkilatı, digər ölkələrin təcrübəsi nəzərə alınaraq bu qərar verilib ki, vətəndaşlarımız maksimum bu təhlükədən qorunması məsələsidir. Və hər birimizdən asılı olan indiki məqamda bu pandemiya şəraitində mütləq qaydada tələb olunan qaydalara ciddi əməl edilməlidir. Hər birimizdən asılıdır bu. Qaldı ki, 50 nəfərdən 150 nəfərə qədər olan tədbirlərdə burada maska tələbi yoxdur. Çünki daxili olan həmin məkana şəxs mütləq qaydada nəzarətdən yoxlamadan keçir. COVID pasportu yoxlanır. Hüsnəm, gəlin konkret bir epizodları təsəvvürümüzə gətirək də. Bu konkret nümunələrdə məncə bu aydın ola biləcək. Tutaq ki, 50 nəfərə qədər bir məclis isə, mən yemək yeyirəm, maskanı çıxartmışam, amma dururam ayağa, harası getməliyəmsə və yaxud rəqs etmək istəyirəmsə, mən maska taxmalıyam da. Xeyr, taxmalı deyilsiniz və bütün bunlar hamısı əvvəlki aylarda, ildə olan normalardır ki, 50 nəfərlik kvotaya daxildir bu. Yəni, ictimai yaşı obyektlərinin fəaliyyəti ilə bağlı norma necə idisə, bu norma qüvvədə saxlanılıb. Yəni, həmin obyektə daxil olan şəxs tibbi maska ilə daxil olur, oturduğu yerdə, yəni masa ətrafındadırsa, tibbi maskadan istifadə etməyə bilər. Qaldı ki, indi saçqınlıq yaradan suallar var ki, qalxıb oynayanda maskanı istifadə eləməlidir. Təbii ki, burada da normalar var və bu normalar gözlənilməlidir. Heç kim məcbur etmir ki, mütləq qaydada rəqs eləyərkən o maskanı taxmalıdır. Çünki bunun özündə bir paradoks yarana bilər. Çünki o adamın sağlamlığında nəfəs darlığı yarana bilər və bütün bunlar hamısı nəzərə alınır. Və heç bir halda vətəndaşlar üçün narahatlıq yaradan bir hal yoxdur. Yəni, rahat şəkildə rəqs edə bilərlər? Qaldı ki, bəli, qaldı ki, imumən vətəndaşlarımız bu halda tibbi maskadan istifadə etməməliyəm deyib, məni narahat edir deyib, bu qaydaları kobudcasına pozmaq və sağlamlıq üçün təhlükə yaradan hallara yol verilməsi qəbul edilməz. Leşad mənim, demək, həm masa ətrafında rəqs edə bilərlər, həm də ki, zalda. İndi orada insanların bu məclisin təşkilindən, gedişindən, onun hansı məkanda təşkil olunmasından asılıdır. Çünki bu məclislərdə sıxlıq norması gözlənilir. Masa ətrafında əyləşən şəxslərin norması gözlənilir ki, burada böyük sıxlıq olmayacaq. Dövlətin bu məsələdə mövqe ondan ibarətdir ki, vətəndaşlar maksimum qayda və tələblərə ciddi əməl etsinlər. Burada başqa suallar 50 nəfərə qədər. 50 nəfərə qədər isə məclislərdə bu işçi heyət, yəni xidmət edən, qulluq göstərən heyət ora daxil deyil. Beləcə də musiqiçilər ora daxil deyil. Ancaq bir mənalı şəkildə o qonaqlara xidmət edəcək. Heyət mütləq qaydada tibbi maskadan, qorucu vasitələrdən istifadə etməlidir. Keçin indi bax bunun mexanizm məsələlərinə, tərəflərinə. Tutaq ki, toy eləmişsən, 150 nəfərlik toydur. Orada müəyyən olunan şərtlərə və qaydalara əməl olunması məsələsindən nəzarət mexanizmindən söhbət gedir. Bu hansı formada olacaq? Polis gələcək, qıraqdan baxacaqmı? Yəni, bu hansı qaydada? Buna kim cavab verilir və nəzarət həyata keçir? Tək polis yox. Burada digər dövlət qurumları var. İqtisadiyyat Nazirliyi yanında verici
xidməti, eləcə də Qida Təhlükəsizliyi Agentliyinə, Daxili İşlər Nazirliyinin bircə monitoring qrupları yaradılıb ki, burada toyun keçirilməsinə, təşkilinə 5 gün qalmış müvafiq məlumatlar icazə EQUVAS portalına daxil edilməlidir. Burada suallar var sosial şəbəkələrdəki, gələn qonaqlar da bura sayı daxil edilməlidir. Əlbəttə, qonaqların sayı daxil ediləcək, ancaq qonaqlar ad-badura yazılma forması yoxdur. Sahibkarlıq subyektinin, yəni restoran rəhbərliyi ilə toy təşkilatçıları arasında bir iltizam deyilən bir sənəd var. O imzalanır, o sənədi imzalanmaqla tərəflər üzərinə hüquqi öhdəçilik götürür. Yəni müştərək məsuliyyət sənədidir ki, bu, burada artıq tərəflər bilirlər ki, hansı norma və qaydalara əməl edilməlidir. Və burada COVID pasportu, ümumiyyətə təsdiq edici sənəd olduğuna görə içəridə, daxildə maska tələbi yoxdur. Yalnız işçi heyət, personal tibbi maskadan istifadə etməlidir. Musiqiçilər istifadə etməyəcək. Yəni normada, qaydada bu göstərilib. Ancaq niyə bu suallar yaranır ki, ictimai yaşayış obyektlərində insanlar kütləvi şəkildə gedir, restoranlarda oturur, əylənir. Ancaq toy mərasimlərinə bu aiddir. Bu suala aydınlıq gətirək ki, bunun da norması ondan ibarətdir ki, orada ictimai yaşayış obyektlərində, yəni fərqli-fərqli məkanlarda keçirilən tədbirlərdə, yəni ictimai yaşayış obyektlərində qida qəbul edərkən və yaxud həmin ünvanlarda əylənərkən o şəxslər bir-birini tanımırlar. Çünki orada yaxın təmas yoxdur. Bir masa ətrafında 4-5-6 nəfər şəxs varsa və digər masada olan şəxsləri tanımırdı. Ona görə burada virus təhlükəsi yoxdur. Yəni, bizim əlimizdə olan nəzəri sənədlər bunu deyir. Yəni, bunu Azərbaycanda ortaya çıxarılan norma deyil bu. Keçirdiyiniz bu nəzarətin monitorinqlərinə keçməz. Hər hansı bir qayda pozuntusu görsəz bu zaman, tutaq ki, toyda. Obyekt, restoranın, Şadlıq Sarayının rəhbəri və yaxud toy sahibi cərimələnəcək mi? İkisindən biri və yaxud orada iştirak edən qonaqlar da cərimələnəcək mi? Bütün hallarda o 5 gün qalmış məclisin tədbirinin təşkilinə. Bunlar hamısı tənzimlənir. Və heç bir halda polis, dövlət qurumları hansısa tədbirə gedib müdaxilə edib, onun qarşısını alıb və yaxud insanlar əyləndiyi yerdə yaxınlaşıb. Toyun gedişatı prosesində bu olmayacaq. Biz bu prosesi nəzərdə tuturuq ki, yalnız toya qədər o 5 gün ərzində həmin tərəflər məlumatlandırılsın. Yəni, heç bir halda polis dövlət marağında deyil ki, hansısa vətəndaşın şad-şad günündə müdaxilə edilsin və bütün bu işlər ona görə təbliğat işi genişləndirilir, digər dövlət qurumlarının iş aparılır, məqsəd ondan ibarətdir ki, vətəndaşlarımız elementar sadə normaları bilsinlər. Və bütün hallarda, əgər orada qayda pozulursa, təbii ki, burada qanunvericilik tələbinin pozulmasıdır. Qanunvericilik tələbinin pozulacağı tədbirdə barələrində inzibati məsuliyyət tədbiri nəzərdə tutula bilər. Ona görə də, əgər bu qarşılıqlı hörmətə əsaslanmalıdır və qarşılıqlı bu qanundan irəli gələn normalara əsaslanmalıdır ki, vətəndaşdan tələb olunan nədir ki, bu qaydalara əməl olunsun. İnşallah mənim, 150 nəfərə qədər toy məclisləri və 50 nəfərə qədər toy məclisləri, bura uşaqlar da aiddir mi yoxsa? Əlbəttə, uşaqlar, bilirsiniz, az yaşlılar, uşaqlar, yəni 7-12 yaş, bunu hansısa bir formada Nazirlər Kabineti yanında operativ gələcək norma kimi ortaya qoymayıb. Yəni, deməli, uşaqlar bura aid deyil. Yəni, hansısa bir valideyn evdə saxlaya bilməcək uşağını, yəni harasa qoya bilməcək, təbii ki, özü ilə hansısa məclisə aparmalıdır və burada da bir məhdudiyyət yoxdur. Ancaq burada nəzərdə tutulur ki, 18 yaşından yuxarı şəxslər mütləq qaydada. Yəni, ana ata gəlirsə, yanında da 3 uşağı varsa, 5 nəfərə hesablanır, 2 nəfərə hesablanır. Bəli, o valideynin özünün hansı formada o evlatları ora gətirməsindən asılıdır. Təbii ki, tövsiyə olunmur ki, tövsiyə. Yəni, tələb deyil. Tövsiyə olunmur ki, o uşaqlar orada gətirilsin və orada sıxlıq norması pozulsun, ümumi sayt tərkibi. Yəni, o oturacaqsa uşaqlar onların yanında, demək hesablanır da o şəxslər. Təbii, artıq bir stol orada məşğul edilir. Buna görə bütün bu normaların müəyyən hissəsi vətəndaşların, sahibkarlıq subyektlərinin öhdəsinə buraxılıb. Şəxslər, bəzi bağ evlərində, bəzi həyət evlərində bəzən, bu sizin dediyiniz kimi 50 nəfərlik toy məclisləri təşkil oluna bilir. Bu Şadlıq Sarayı deyil, kafe və restoran deyil. Burada nəzarət, burada proses nədir? Həmin qayda. 50 nəfərə qədər bu, yəni dövlət verici qeydiyyat reyestrində olmayan digər məkanlarda toy
məclislərinin təşkili və keçirilməsi yalnız 50 nəfərə qədərdir. 51-ci nəfər olmaz. Yəni norma bundan ibarətdir. 30 nəfər ola bilər, 49 nəfər ola bilər, ancaq 51-52 ola bilməz. Çünki bu normanın pozulmasında vətəndaş maraqlı olmalı deyil. Yəni az bir neçə ay bundan əvvəl vətəndaş 50 nəfərə, 40 nəfərə az sayda qonaqların iştirakı ilə məclislərin keçirilməsi ilə bağlı müraciətlər ünvanlayırdılar. Və bugün bu norma yaxşıya doğru vaksinasiya prosesi gedir. Dövlətin attığı addımlarda əsas məqsəd olur ki, vətəndaşın narahat edən hallar aradan qalxsın. Və bunun üçün də hər bir vətəndaşın, hər bir dövlət qurumunun bu prosesin yaxşılaşmasına doğru dəyişməsinə paya var. Anladım. Bu mənada bax evinin sahibi, həm də restoran Şadıq Sarayın sahibi kimi çıxış edə bilməz. Çıxış edə bilməz. Çünki dövlət vergi reyestrindən keçməyib. Bax o, çünki bu sahibkarlıq subyekti deyil və öz həyətində hansısa bir formada tədbir təşkil edirsə, mütləq qaydada o elementar norma ki, yəni 50 nəfərə qədər sayt hakimi ciddi riayət eləməlidir. Bir çox sosial şəbəkələrdən, sosial mediyada müzakirə olan məsələlərdən biri bu kondisionerlərlə bağlı idi. Buna da istərdim aydınlıq gətirəsiniz. Bəzən yazırlar ki, kondisionerlər olmaz, hava sənədləşdirmə, hava təmizləyici qurulmalı olmaz. Bu nə dərəcədə düzdür? Bizə aid olan sual deyil, amma qida təhlükəsi agentliyi bununla bağlı açıqlama verib və sərinçişlər, klima kondisionerlərdən istifadə ilə bağlı normalar saxlanılır. Yəni məhdudiyyət yoxdur, yəni qadağa yoxdur, kondisionerlər işləyəcək. O deməkdir ki, artıq toy etmək üçün bütün şərtlər açıqlanıb. Bütün şərtlər, yəni bilirsiniz, bu mütləq qaydada bu infeksiya şəraitində pandemiya dərslərindən hər birimiz nəticə çıxarmalıyıq. Və bu dövlət bu qədər imkanlar və xərclər, eləcə də vətəndaşlarımız bu qədər əziyyət çəkiblər və çalışaq ki, bu açılmaların, bu yumşalmaların davamlı olması üçün vətəndaşlar da üzərinə düşəni elementar sadə normaları etsinlər və növbəti aylarda, növbəti həftələrdə bu genişlənə bilər, yaxşılaşa bilər. Yəni 50 nəfərlik kvota daha yüksək rəqəmə qaldırıla bilər. Ona görə indikarda indi norma necədir və vətəndaşlarımız buna necə əməl edəcəklər. Və təbii ki, polis tərəfindən, polis və Daxili İşlər Nazirliyinin hərbi qulluqçuları tərəfindən respublikamızın bütün ərazisində bu məqsədlə gücləndirilmiş qaydada nəzarət profilaktik tədbirləri gücləndiriləcək və hər bir harda toy xüsusilə 50 nəfərdən 150 nəfərə qədər tədbirlərdə icazəsi varsa o polisin üzərində olan mobil planşetləri həmin məlumatlar inteqrasiya olunacaq və artıq polis biləcək hansı ərazidə, hansı toy məclisi keçir və neçə nəfərin iştirakı ilə. Qaldı ki, bizi narahat edən ən çox hal bu 50 nəfərə qədər olan hallardır ki, burada su istifadə hallarına yol verilməməsi üçün tək polis yox, yerli icra hakimiyyəti, eləcə də rayon da fəaliyyət göstərən bələdiyyələr. Su istifadə edərkən 50 nəfər yazılır, amma bir görürsən 70 nəfər. İndi məsələ bundadır ki, bu normada harasa yazılmalı da nəsə yoxdur. Çünki bu qalır vətəndaşın məsuliyyətinə. Hansısa formada 50 nəfərdən 150 nəfər olan tədbirlərdə vətəndaş icazə ala bilir. Və onu da dövlət məlumatlıdır ki, haradasa hansı restoranda bu toy keçiriləcək. Amma 50 nəfərlik məclislərdə harasa bir yazılmanın norması yoxdur. Və burada bu məsələ əvvəlki qaydalar, adətənlərimiz necədirsə, o formadadır. Ancaq burada say tərkibi. Çünki artıq bilirsiniz, bu məsələlərlə bağlı bütün ölkə ictimaiyyəti məlumatlıdır. Nə o dəvət olunan qonaqlar, nə o toyun təşkilatçıları, təşkilatçısı bu normaları hansısa formada vətəndaşlara bildirirlər ki, bu qaydalar pozulmasın. Və heç bir halda, yenə deyirəm, dövlət, polis vətəndaşın cərmələnməsində, inzibati məsuliyyətində cəlb olunmasında maraqlı deyil. Şunan, fəaliyyətiniz uğurlar arzu edirik. Çox sevinirik artıq. Xalqımız şənliyə edəcək, şadlıq edəcək. Siz çoxdan gözləyirdi hamı bu pandemiyaya qaydaların yumuşadılması və toy şənlikləri qalmışdı. Çox adam da təxirə düşmüşdü, salınmışdı. Ümid edirik ki, hər şey öz qaydasında olacaq. Həm sizin işiniz yaxşı gedəcək, həm də ki, vətəndaşlarımızın bu şənlik tədbirləri, qaydalar və şərtlər çərçivəsində. Çox sağ olun, təşəkkür edirik.